Ölkəmizin jurnalist ictimaiyyətinə ağır ihtiyuz verib. Kultas xəbər verir ki, əməkdar jurnalist prezident təqaüdçüsü Elmir Əliyeva ömrünün 89-cu ilində vəfat edib. Qeyd edək ki, Elmir Əliyeva Lomonosov adına Moskva Dövlət Universitetinin jurnalistika fakültəsini bitirəndən sonra təyinat üzrə Bakınski Raboçi qəzetinin redaksiyasında işləyib. Ötən əsrin 60-70-ci illərində İzvestiya qəzetinin Azərbaycan üzrə xüsusi müxbiri olub. 1987-ci ildə Azərinforma'da indiki Azərtas işləməyə başlayıb. Burada baş direktorun yanında xüsusi müxbir mədəniyyət şöbəsinin müdiri 10 ilə yaxın rus dilində informasiya baş redaksiyasının baş redaktoru vəzifələrində çalışıb. Allah rəhmət eləsin.